Salam. Bugün ilkin yoxlama hissəsinə, daha sonra isə səhifə 37-də olan konkurent bucaqlar, bucağın tən böləni mövzusuna baxırıq. Gəlin əvvəl ilkin yoxlama hissəsinə baxaq. Bucağın növünü müəyyən edin. Transporterdan istifadə etməklə dərəcə ölçüsünü tapın. Siz hər birinə özünüz transporter qoyub bucağın ölçüsünü tapmalısınız. Amma biz bilirik ki, onsuz bizim bucaqlarımızın üst növü olur. İti bucaq. Bura 90 dərəcə olur. Bu olur düz bucaq. Və 90 dərəcədən böyük. Bu da olur kör bucaq. İti bucağın dərəcə ölçüsü neçə olur? 0 dərəcədən böyük olur. Amma 90 dərəcədən az olur. Düz bucaqlı bucağın dərəcə ölçüsü 90 dərəcəyə tam olaraq bərabər olur. Kör bucağın dərəcə ölçüsü isə 90 dərəcədən böyük olur və 180 dərəcədən kiçik olur. Bir bucaq da var, açıq bucaq. 180 dərəcə olur. Bu bucağa da deyilir açıq bucaq. Bucaqların dərəcə ölçüsünü tapın. AOC bucağı verilib bizə, o bucağı istəyir. AOB bucağı 30 dərəcədir. BOC bucağı isə 75 dərəcədir. AOC bucağını tapmağımız üçün əlbəttə ki, bu bucaqları toplamalıyıq. 30-un üzərinə də 75 gələndə cavab olur 105 dərəcə. PRT bucağını istəyir bizdən. Deməli, bizim PRS bucağımız nədir? Düz bucaqlı bucaqdır. Yəni, bura 90 dərəcədir. SRT bucağımız da 20 dərəcədir. Bunları toplayırıq, cavabımız olur 110 dərəcə. HFY bucağını istəyir bizdən. Baxırıq ki, bizim HFS bucağımız göstərildiyi kimi 90 dərəcədir. YFS bucağımız isə 45 dərəcədir. HFY-ni də tapmaq üçün 90-dan 45 çıxırıq. Cavabımız olur 45. Yəni, bu bucağımız 45 dərəcə olur. Baxaq D-yə son olaraq. Yuxarıda göstərdiyim kimi SGF bucağımız bizim açıq bucaqdır. Yəni 180 dərəcədir. Burada da göstərilib. DGS bucağımız 30 dərəcədir. YGF bucağımız da 50 dərəcədir. Və ümumi bunlar 180 dərəcədir. 180-dən 30 və 50-nin cəmini çıxırıq. 30-un üzərinə 50 gələndə neçə eləyir? 80. 180-dən də 80 çıxanda cavabımız olur 100. Yəni bu bucaq 100 dərəcədir. Şəkillərdə kəsişən paralel və perpendikulyar düz xətt parçaları göstərin. Baxaq bu lövhəyə. Bu lövhə nədir əslində? Bir düz bucaqlıdır da, düz deyil. Bunun paralel üzləri var. Enləri bunların, en tərəfləri paraleldir. Uzunluq tərəfləri də bir-birinə paraleldir. Və fikir veririk ki, bunun en və uzunluğunun kəsişdiyi düz bucaqlıdır. Düz deyil, yəni perpendikulyardır. Bilirik ki, əgər iki düz xətt kəsişibsə və 90 dərəcəli bucaq alınıbsa, deməli bu xəttlər perpendikulyardır. Burada biz perpendikulyarları tapdıq, paralellikləri göstərdim və kəsişməsi də, yəni iki düz xəttin bir-birinə bu şəkildə kəsişməsi deməkdir. Baxaq məsələn buna. Bu saatın başında olan bu bucağın tərəfləri bir-birinə kəsişib. Baxın bu şəkildə. Daha sonra bu şəkildə bir paralellik var. Bu tərəfləri bir-birinə, bu iki tərəfi bir-birinə paraleldir. Perpendikulyarlıq isə bu iki tərəfinə, bu aşağıdakı tərəfi perpendikulyardır. 90 dərəcəli bucaq əmələ gətirir. Digərlərinə də eyni şəkildə özünüz baxa bilərsiniz. Suallara cavab verin. S düz xətti Y düz xətti ilə paralel yoxsa kəsişən düz xətti? S düz xətti bizim bu düz xəttimizdir. Y düz xətti isə budur. Gəlin bu xətlərin başını biraz uzadaq. Y düz xətti uzananda bu şəkildə uzanacaq. S düz xətti isə bu şəkildə uzanacaq. Bunlar əlbəttə ki, paralel ola bilməz ümumiyyətlə. Amma bəli, kəsişirlər. Yəni kəsişən düz xəttir. A düz xəttinə perpendikulyar və S düz xətti ilə kəsişən düz xəttlər hansılardır? Deməli, A düz xəttinə perpendikulyar. A düz xəttimiz bizim bu xəttdir. A düz xəttinə perpendikulyar xətlər
D və Y xəttləridir. Və deyir C düz xəttinə kəsişsin. D xətti də görürük ki, burada, bu hissədə C ilə kəsişir. Y xətti də az öncə gördüyümüz kimi bu hissədə C ilə kəsişdi. Yəni, hansı xətlərimiz oldu? D və Y xətləri. B düz xəttinə perpendikulyar xətləri göstərin. Onlar paraleldirmi? B düz xəttimiz bizim budur. B düz xəttinə perpendikulyar xətləri istəyir. B düz xəttinə perpendikulyar xətlər baxın. Bu hissədə və bu hissədə perpendikulyarlıq yaranıb. Yəni, yenə də D və Y düz xətləridir. Onlar paraleldirmi? Bəli, D və Y xətləri bir-birinə paraleldir. Burada da cavabımız olur D və Y. BAM üçbucağının bucaqlarına görə növünü müəyyən edin. Baxaq BAM üçbucağına. BAM. BAM üçbucağı biz görürük ki, BA ümumiyyətlə düz xətti hansı düz xəttin üzərində yerləşib? D düz xəttinin də düz deyil. AM düz xətti hansı düz xəttin üzərində yerləşib? B düz xəttinin. Biz əvvəl dedik ki, B və D düz xətləri bir-birinə perpendikulyardır. Yəni, BA və AM düz xətləri də bir-birinə perpendikulyarlı olacaq. Baxın, bura 90 dərəcədir. Bucaqlarına görə növünü müəyyən edin. Bura düz bucaqdır, bura iti bucaqdır, burada iti bucaqdır. Yəni, BAM üçbucağı ümumilikdə düz bucaqlı üçbucaqdır. ABCD düz bucaqlısının perimetri və sahəsi nə qədər olar? Deməli, ABCD deyə bir düz bucaqlımız var. Biz hər kubu 1 sm götürmüşük. Eni neçə kubdur? 2 kub. Yəni 2 sm. Uzunluğu neçə kubdur? 3 kub. Yəni 3 sm. Perimetr necə tapılırdı? En üzərinə gəlsin uzunluq vurulsun 2. Yəni 2 üzərinə gəlsin 3, 5, vurulsun 2, 10. Perimetri 10 sm-dir. Sahəsi də S bərabərdir. Sahəsini də enini vururdu uzunluğa, yəni 2 vurulsun 3 bərabərdir 6. 10 və 6. Baxaq 5-ci suala. Lalə, Samir və Səbinə hər biri dəftərdə bir üçbucaq çəkib bəzi ölçülərini qeyd etdilər. Kim hansı fiquru çəkdi? Fikrinizi izah edin. Deməli, hər uşaq bir üçbucaq çəkib və üçbucağın bilirik ki, üçbucağı var və bu üçbucağının cəmi ümumilikdə 180 dərəcə eləyir. 2 bucağı verilib və bir tərəfinin uzunluğu verilib. Gəlin birinci Lalədən başlayaq. Deməli, Lalə bir üçbucaq çəkib. Gəlin ixtiyari bir üçbucaq çəkək. A, B, C kimi işarə eləyək. Deməli, Lalənin üçbucağının AB tərəfi 3 cm-dir. ABC tərəfi, yəni bucağı, ABC bucağı bura 60 dərəcədir. Və BAC bucağı da 60 dərəcədir, yəni bura. Biz bilirik ki, ümumilikdə bu üçbucağın cəmi 180 dərəcə eləməlidir. 180-dən çıxırıq 120-ni, 60 olur. Yəni bizim üçüncü bucağımızın da bucağı 60 dərəcədir. 60-60-60-dırsa, deməli bu bərabər tərəfli üçbucaqdır. Yəni bütün tərəfləri də olacaq 3. Lalə deməli bərabər tərəfli və iti bucaqlı bir üçbucaq çəkib də hər bir tərəfi iti bucaqdır. Gəlin bir-bir üçbucaqlara baxaq. Bu baxanda daha çox düz bucaqlı üçbucağa oxşuyur. Bu isə kör bucaqlı üçbucağa. Baxın, bu ASB bucağı 90 dərəcədən böyük görünür. Lalənin çəkdiyinə ən uyğun üçbucaq bu üçbucaqdır. Gəlin baxaq Səbinəyə. Yenə də gəlin bir ixtiyari üçbucaq çəkək. Deməli, Səbinə AB tərəfini 4 cm çəkib. ASB bucağını 90 dərəcə çəkib. ASB bucağı. Yəni, bura səndəmə 90 imiş. Düzbucaqlı üçbucaq çəkib. CBA hissəsi isə, bucağı isə 50 dərəcədir. 180-dən deməli, 50 ilə 90-ın cəmini, yəni 140-ı çıxırıq. Cavab olur 40. Digər bucağı da 40 dərəcəymiş. Burada düzbucaqlı üçbucaq hansıdır? Bu. Deməli, Səbinə bu bucağı çəkib. Üçbucağı çəkib. Baxaq, son olaraq Samirə. Yenə də bir ixtiyari üçbucaq çəkirik. AB tərəfini 3 olaraq işarə edib. BAC bucağı 40 dərəcədir. Bura 40 dərəcədir. CBA bucağı da 40 dərəcədir. 180-dən 80-ə çıxanda neçə eləyir? 100.
Deməli, S bucağı səndə 100 dərəcəymiş. Bu 100 dərəcəyə oxşamaya bilər, amma dediyim kimi biz onsuz da üçbucağı ixtiyari çəkirik. Yəni bu oldu nə? Körbucaqlı üçbucaqda, düz deyil. Körbucaqlı üçbucaqda burada bir dənə var, o da bu. Bu da deməli Samirin çəkdiyi üçbucaqdır. Keçək. Kongruent bucaqlar bucağın tənböləni. Anar qırmızı kağızdan düzbucaqlı üçbucaq kəsdi. Sonra o bu fiquru mavi kağız üzərinə qoyub tərəfləri boyunca başqa bir üçbucaq kəsdi. Yəni qırmızı bir üçbucaq kəsib, daha sonra eyni üçbucağı mavi kağız üzərinə qoyub kəsib. Yəni əslində bu iki üçbucaq eyni üçbucaqdır. Yəni kongruent üçbucaqlardır. Anar mavi üçbucağı güzgü əksi kimi çevirib qırmızı üçbucaqla yanaşı qoydu və alınan üçbucağı ABC adlandırdı. Yəni bizim COB və COA üçbucağımız əslində eyni üçbucaqdır. Yanaşı qoyulub və güzgü əksi alınıb. COB və COA üçbucaqlarının bucaqları və tərəflərinin bərabərliyi haqqında nə demək olar? Deməli, bu iki üçbucaq bərabərdir axı. Gəlin bunların bucaqlarını adlandıraq. Qırmızı üçbucağı bu bucağına alfa bucağı, bu bucağına da beta bucağı deyək. Eyni üçbucaqdır axı. Deməli, mavi üçbucağında bu bucağına alfa bucağı, bu bucağına da beta bucağı deyə bilərik. Çünki bərabərdir. Bu bucaqlarda onsuz bilirik ki, 90 dərəcədir. Deməli, alfa dedik axı bu hissələrinə. Alfa, alfa. Bu hissələrinə də beta, beta. Baxıb görürük ki, bu ABC üçbucağının C tərəfindən qarşı tərəfə bir düz xətt çəkilib. CO düz xətdir. Elə çəkilib ki, bu tərəfi iki bərabər eyni bucağa ayırıb. Beta və beta bucağına ayırıb. Əslində bu hissə nə olurdu? 2 beta bucağı. Beta və beta bucaqlarını ayırıb. Deməli, CO düz xətti bu üçbucağın tənbölənidir. Tənbölən anlayışı üçbucağın təpəsindən qarşı tərəfə doğru çəkilən və iki bərabər bucağı iki bərabər bucağa bölən düz xəttdir. Yəni bizim CO düz xəttimiz ABC üçbucağımızın tənbölənidir. Bərabərlik haqqında nə demək olar? Dediyim kimi. Və bunlar eyni bucaq olduğuna görə A və OB hissələri də bərabərdir. Təbii ki, AC və CB tərəfləri də bərabərdir. CO-nun ACB bucağını yarıya böldüyünü necə əsaslandırmaq olar? Dediyim kimi, eyni üçbucaqlar olduğuna görə biz bucaqları adlandırdıq və gördük ki, bucağı tən yarıya bölüb də, yəni iki eyni bucağa bölüb. Baxaq öyrənmə hissəsinə kongruent bucaqlar. İki müstəvi fiquru tam olaraq üst-üstə düşməklə bir-birinin üzərinə qoymaq olarsa, bu fiqurlar kongruent fiqurlar adlanır. F fiqurunu fırladıb və qoyub T-nin üzərinə və bunlar bərabər olublar da, yəni bir-birinin üzərinə düşüblər. Belə fiqurlara kongruent fiqurlar deyilir. Fiqurların kongruentliyi bu simvolla işarə olunur. F fiquru kongruentdir T fiquruna, yəni. Dərəcə ölçüləri bərabər olan bucaqlarda kongruent bucaqlar adlanır. Məsələn, 30 dərəcəli iki bucaq verilib burada bizə. Dərəcələri eyni olduğuna görə bu bucaqlar nədir? Kongruent bucaqlardır. MON bucağı kongruentdir KPL bucağı. Bu iki bucağı təpə nöqtələri və tərəfləri tam üst-üstə düşməklə bir-birinin üzərinə qoymaq olar. Təbii ki də, çünki bucaqları eynidir. Burada bizim fikirləş hissəmiz var. Deyir ki, iki kvadrat hansı halda kongruent olar? İki düzbucaqlı hansı halda kongruent olar? Biz kongruent nə başa düşdük kongruent dedikdə? Yəni bir fiquru digər fiqurun üzərinə qoyuruqsa və onlar tam üst-üstə düşürsə, deməli bu fiqurlar kongruentdir. Yəni iki kvadrat çəkək. Biz bilirik ki, onsuz da bütün kvadratların hər 4 tərəfi də 90 dərəcədir, düz deyil. Biz ona görə bucaqlar barəsində bir problem yaşamayacağıq. Amma bir kvadratı digərinin üzərinə qoyanda üst-üstə düşməyi üçün bizim nəyə ehtiyacımız var? Deməli, bunun tərəfləri də bərabər olmalıdır. Yəni, bu kvadratda əgər tərəflər AAA-dırsa, digər kvadratda da tərəflər AAA olmalıdır. Yəni, məsələn, A plus 1 və yaxud da B olsa, bunlar üst-üstə düşməyəcək. Əgər bu kvadratın tərəfi bu kvadratın tərəfindən kiçikdirsə, sadəcə bunun içinə belə yerləşəcək. Onda da kongruent əlbəttə ki, alınmır. Yəni, iki kvadrat hansı halda kongruent olar? Tərəfləri bərabər olanda.
Eyni hal düzbucaqlıya da aiddir, amma gəlin yenə də izah edeyim. Baxın, bizim iki düzbucaqlımız var. Bilirik ki, hər dörd tərəf onsuz da düzbucaqlıdır bucaqları. Yəni, bucaq mövzusunda yenə də problem yaşamayacaq. Amma digər düzbucaqlını bir düzbucaqlının üzərinə qoyanda bunlar üst-üstə düşməlidir. Üst-üstə düşmək üçün nə olmalıdır deməli? Eni və uzunluğu tam olaraq bərabər olmalıdır. Bu düzbucaqlının eni A, uzunluğu B-dirsə əgər, bunun da eni A, uzunluğu B olmalıdır. İki düzbucaqlı hansı halda kongruent olar? Eni və uzunluqları bərabər olduqda. Bərabər olduqda. Baxaq, başlayaq çalışmalara. Çalışma 1. Şəkildə iki cüt kongruent bucaq verilib. Bu bucaqları tapın və yazın. 4 bucaq verilib. 2 bunlar kongruentdir. Baxanda əslində bilinir ki, bu bucaq bu bucaqla, bu bucaq da bu bucaqla kongruentdir. Niyə? ABC bucağı kör bucaqdır. KLF bucağı da kör bucaqdır. DYF bucağı iti bucaqdır. Bu bucaq da iti bucaqdır. Baxanda əslində bilinir kongruentdir. Amma siz bunları tapmaq üçün əlbəttə ki, transporterdən istifadə eləməlisiniz. Baxaq ikinci suala. Deyir ki, transporterdən istifadə etməklə verilmiş bucaqların dərəcə ölçülərini müəyyən edin və onlara kongruent bucaqlar çəkin. Aha, siz bunu transporterlə ölçməlisiniz. Tutaq ki, bu 30 dərəcə aldınız, düz deyil. Belə bir düz xətt çəkin və bu şəkildə bir 30 dərəcəli bucaq çəkəcəksiniz məsələn. Kongruent belə bir bucaq çəkə bilərsiniz. Tutaq ki, bu neçə deyək, 95 dərəcəli bir bucaqdır. Belə məsələn bir 95 dərəcəli bucaq çəkə bilərsiniz. Yəni bunlar kongruent olacaq. Keçək üçüncü suala. Doğru fikirləri müəyyən edin və əsaslandırın. Nümunə: bütün düz bucaqlar kongruentdir. Həlli fikir doğrudur. Açıqlama: bütün düz bucaqların dərəcə ölçüləri bərabər olduğu üçün, yəni 90 dərəcə, onlar kongruentdir. Bəli, doğrudur. Başlayaq A variantından. Bütün iti bucaqlar kongruentdir. Xeyr. Niyə görə? Həlli ilk öncə fikir yanlışdır yazırıq. Açıqlamada isə yazırıq ki, iti bucaqların bucağı, yəni x deyək biz iti bucağın bucaqlarına, 0 dərəcədən böyük olur, 90 dərəcədən kiçik olur bildiyimiz kimi. 1 dərəcəli bucaq da iti bucaqdır, 89 dərəcəli bucaq da iti bucaqdır. Kongruent olması üçün nə olmalıdır məsələn? Hər iki iti bucaq 70-70 olmalıdır da. Bizim 1-dən 89-a kimi iti bucaqlarımız olduğu üçün və bunların da bucaqları üst-üstə düşmədiyinə görə bu fikir yanlışdır. Baxaq B variantına. Bütün bərabər tərəfli üçbucaq kongruentdir. Xeyr, bu da yanlışdır. Məsələn, mən bir üçbucaq çəkərəm. Düzdür, hər birinin bucaqları 60-60-60 olacaq. Amma tutaq ki, bunun tərəfləri 1-1-1-dir. Bir dənə də üçbucaq çəkərəm. Bunun da yenə də bucaqları 60-60 olar. Amma tərəfləri 3-3-3 olar məsələn. Yəni, bərabər olmaz tərəfləri. Ona görə bu fikir də yanlışdır. Bütün kör bucaqlar kongruentdir. Xeyr, iti bucaqlarda olduğu kimi bu fikir də yanlışdır. Niyə? Çünki bizim kör bucaqlarımız nədir? 90 dərəcədən böyük olur, 180 dərəcədən kiçik olur. Bu aralıqda istənilən bir bucaq kör bucaqdır. Yəni, heç biri bərabər deyildir. Ona görə C fikri də yanlışdır. Kongruent deyildir. Bütün açıq bucaqlar kongruentdir. Bəli, bu doğrudur. Niyə? Bizim bir açıq bucağımız var. O da 180 dərəcəli bir bucaqdır. Yəni, siz 3 dənə açıq bucaq çəkin. Üçü də mütləq 180 dərəcə olmalıdır. Yəni, hər biri kongruentdir. Son olaraq D variantı da doğrudur. Keçək 4-cü suala. ROB və CSM açıq bucaqlardır. Kongruent bucaqları müəyyən edin. Deməli, ROB bucağı 180 dərəcədir. Yəni, açıq bucaqdır. Bizdə AOD və DOB-ni verib. 12 və 95 dərəcə. 180-dən bu iki bucağın cəmini çıxırıq. Yəni, nəyi? 107 dərəcəni. Nə verir bizə? 73 dərəcə. Deməli, biz tapırıq AOR-i də 73 dərəcə olur. Baxaq buna. Bu bucaq bilirik ki, 90 dərəcədir. Hə, burada tapmalı olduğumuz heç nə yoxdur. Baxaq CSM-yə. CSM də bilirik ki, 180 dərəcədir. PSM-ni 73 veribsə, 180-dən 73-ü çıxırıq. Nə olur? 107 dərəcə. Deməli, PSC də olur 107 dərəcə. Kongruent bucaqları müəyyən edin deyir. 73 dərəcəli bucağımız var burada, PSM bucağı. Bu, burada AOR bucağı ilə kongruentdir. Gəlin bunu yazaq. PSM bucağı kongruentdir.
Hansı bucaqla? AOR bucağı ilə. AOR. Daha sonra nəyimiz var? 107 dərəcəli bucağımız var burada. Burada da əslində 107 dərəcəli bucağımız var. Nə? AOB. Bura 12-dir, bura 95. Ümumilikdə bura 107-dir axı. Deməli AOB bucağı ilə də bura bucaq işarəsi yazmamışam. AOB bucağı ilə də nə konqruentdir? PSC bucağı. PSC bucağı. Daha sonra yoxdur. Keçək 5-ci suala. Şəkildə AOB bucağı açıq bucaqdır. Açıq bucaq verilib. AON və BOM, AON və BOM bucaqları konqruentdir. Yəni bərabərdir. Gəlin burada bir x yazaq, burada bir x yazaq. Və NOM bucağı da 90 dərəcədir. Bu bucağımız da 90 dərəcədir. AON və BOM bucaqlarının dərəcə ölçüsünü tapın. Biz bilirik ki, açıq bucaq 180 dərəcədir. Burada 90 dərəcədir. Yəni 90 dərəcə üzərinə gəlinsin x və 2, x və x, yəni 2x üzərinə gəlsin 2x 180 dərəcəyə bərabərdir. Bunların hamısının cəmi. Gəlin bu tənliyi həll eləyək. 2x nəyə bərabər olur? 90-a. X də bərabər olur 45 dərəcəyə. Aha. 45 olur. Bucaqların dərəcə ölçüsünü tapın. 45 olur. Hər birinin dərəcə ölçüsü. Öyrənmə hissəsinə baxaq. Bucağın tən böləni. Bucağın təpə nöqtəsindən çıxan və onu iki konqruent bucağa bölən şüaya bucağın tən böləni deyilir. Şəkildə AOC və BOC olduğundan OC şüası AOB bucağının tən bölənidir. Deməli, konqruent bucaqlar verilib. Yəni, hər ikisi x və x-dir də bərabər bucaqlardır. Bu da tən bölən şüasıdır. Yəni, bir bucağı iki bərabər konqruent bucağa bölüb, bu şüaya tən bölən deyilir. Fikirləş hissəsi, kör bucağın tən böləni onu iki iti bucağa ayırır. Fikri doğrudurmu? Fikrinizi əsaslandırın. Yəni, doğrudur. Gəlin, bunu belə izah edeyim. Bir kör bucaq çəkək. Bunun dərəcəsi nə olsun? Məsələn, 120 dərəcə olsun. Bunun tən böləni bunu yarı böləcək də, düz deyil. Yarı böləndə əlbəttə ki, iki iti bucaq alınır. 60 və 60. Bu kör bucağı nə qədər böyük götürürsünüz götürün. 2-yə böləndə yenə də iti bucaq alınacaq. Gəlin, ən böyük kör bucağı götürək də. Ən böyük kör bucağımız bizim nədir? 179 dərəcəli olan kör bucaq. Artıq bunun 1 dərəcə çoxu bilirik ki, açıq bucaqdır. Kör bucaq deyil artıq. Gəlin, bunun tən bölənini çəkək. Çəkdik. 179-u 2-yə böləndə neçə eləyir? 89 eləyir də. 88,5 eləyir də, düzdür. 88,5 bucağı nədir? Yenə də iti bucaqdır da, düz deyil. Yəni, nə qədər böyük kör bucaq götürürsünüzsə götürün. Onu tən bölən çəkdikdə 2 iti bucağa ayırır. Yəni, bu fikir doğrudur. Baxaq 6-cı suala. Deyir ki, şəkillərə əsasən konqruent bucaqları və tən böləni müəyyən edin. Deməli, bucaq çəkib, bunu 2 yerə bölüb. Həlli də odur ki, bu bucaqlar həqiqətən konqruentdir. OP şüası MOT-nin tən bölənidir. Açıqlamada şərtə görə 22-22 olduğu üçün bu bucaqlar konqruentdir. Deməli, OP şüası MOT bucağının tən bölənidir. Baxaq A-ya. Deməli, bizə ARB bucağı verilib. ARC bucağı 45 dərəcədir. CRB bucağı 44 dərəcədir. Yəni, bu bucaq 89 dərəcəli bir bucaqdır. Düz bucaq deyil. Bunu RC şüası çəkiblər. 45 və 44 dərəcəli iki bucağa ayırıb. Bərabər olmadığına görə, deməli, RC şüası tən bölən şüası deyil də. Həlli də budur ki, RCS, RSC və CRB bucağı konqruent olmadığına görə, deməli, RC şüası bu bucağın ARB bucağının tən böləni deyil. Baxaq B-yə. Deməli, bizə KGM adlı bir bucaq verib və bu bucaq 100 dərəcədir. GL şüası da bu bucağı tən bölüb, 50-50 dərəcəli iki bucağa bölüb və konqruent olduğuna görə bu bucaqlar, deməli, GL də bu bucağın tən bölənidir. Yazırıq ki, şərtə görə KGL və LGM bucağı 50-50 olduğu üçün və bu bucaqlar konqruent olduğuna görə, deməli, KL şüası KGM bucağının tən bölənidir. Baxırıq son olaraq C-yə. Deməli, bizə DSK bucaq verilib və 2 şüa çəkilib. Bu şüalar da bucağı 3 ədəd 35-35-35 dərəcəli üst bucağa ayırıb. Bunlar da konqruentdir təbii ki. Həlli belədir ki, bu bucaqlar konqruentdir və
SY və SF şüaları tənböləndir. Yazırıq ki, şərtə görə bu bucaq və bu bucaq 35 olduğu üçün və kongruent olduğu üçün bu bucaqlar. Deməli, SY şüası DSF bucağının tənbölənidir. SF şüası isə YSK bucağının tənbölənidir. Başa düşdünüz? Burada əslində 2 ədəd tənbölən var. SY tənböləni hansı bucağın tənböləni oldu? DSF bucağının tənböləni oldu. SF şüası tənböləni hansı bucağın tənböləni oldu? YSK bucağının tənböləni oldu. Baxaq 7-ci suala. AOM, MOC, CON, NO5 olarsa, yəni bu bucaqlar kongruent olarsa, şəklə əsasən hansı şüanın hansı bucağın tənböləni olduğunu müəyyən edin. OC şüası hansı bucağın tənbölənidir? Fikrinizi əsaslandırın. Deməli, bu 4 bucaq kongruentdir, yəni bərabərdir. Hər birinə gəlin x deyək. Hər biri x dərəcədir. Deyir ki, hər biri hansı bucağın tənbölənidir? Başlayaq OM şüasından, OM tənbölənindən. Burada OM şüası çəkilib və AOC bucağını 2x və x bucağına tən bölüb. Yəni, bu iki bucaq kongruentdir. Deməli, OM AOC bucağının tənbölənidir. OM nəyin tənböləni oldu? AOC bucağının. Baxaq indi OC-yə. OC nəyi tam 2-yə bölüb? Burada x var da, düzdür. X'lər bir-birinə bərabərdir, kongruentdir. Deməli, OC şüası tənböləni hansı bucağın tənbölənidir? MON. MON. Amma OC bir şeydə tən yarı bölüb. Nəyi? AOB-ni. Baxın, bu tərəfdə 2x var, bu tərəfdə də 2x var. Deməli, OC bucağı, yəni tənböləni daha doğrusu, həm də nəyin tənbölənidir? AOB-nin. AOB-nin. Son olaraq baxaq ON tənböləninə. ON nəyi tən bölüb? X və X olaraq SOB-ni. SOB bucağının tənböləni olur. Baxaq 8-ci suala. DSK və YSF bucaqlarının tənbölənlərinin üst-üstə düşdüyünü necə əsaslandıra bilərsiniz? Gəlin birinci DSK bucağının tənbölənini tapaq. DSK. DSK bucağını tapmaq üçün biz nə edirik? Bütün bucaqları toplayırıq. 25, üzərinə gəlinsin 34 və üzərinə gəlinsin 25. 84 dərəcə. İndi gəlin bunun tənbölənini tapaq. Tənbölənini tapanda bunu 2 kongruent bucağa ayıracaq. Yəni 84-ü 2 yerə böləcək. Nə olacaq? 42. Deməli, biz belə bir tənbölən çəkirik bura. Bura 42 olmalıdır. Burada 42. Bu nəyin tənböləni oldu? DSK-nın. Düzdür. Bura 42 olduğu üçün. Bura biz neçə yazmalıyıq? 42-dən 25 çıxanda neçə eləyir? 17. Deməli, bura 17 dərəcədir. Bura ona görə 17 yazdıq ki, bura 42 dedik axı. 42 deyə 2 yerə böldü bunu. 25-in üzərinə elə ədəd gəlməli idi ki, bura yenə də 42 olsun. Ona görə. 34-dən də 17 çıxanda burada 17 düşür onsuz. Belə 2 yerə böldük bunu. İndi gəlin YSF-in tənbölənini tapaq. YSF, yəni 34 dərəcə olan bucağın tənbölənini tapaq. Onun tənbölənini tapanda da 34-ü 2 kongruent bucağa böləcək. Hansı bucaqlar olacaq? 17 və 17 adlı 2 bucağa. Yəni bu yenə də belə bölünəcəkdir. Beləliklə fikrimizi də əsaslandırdıq ki, hər ikisinin tənbölənini taparaq fikrimizi əsaslandırdıq ki, bəli, bunların tənbölənləri üst-üstə düşəcək. Baxaq 9-cu suala. Bir yaz şarı divara dəydiyi bucağa bərabər bucaq altında geri qayıdır. SDY bucağının açıq bucaq olduğunu bilərək X-i tapın. Kongruent bucaqları və tənbölənləri müəyyən edin. Aha. Deməli, 60 dərəcəli bucaq altında bu şar topu gedib və yenə də 60 dərəcə altında qayıdıb. Bura bilirik ki, biz 180 dərəcədir, düzdür. Bura 60-dır, bura da 60-dır. Bura X-i tapmaq üçün də 180-dən 120-ni çıxırıq. Yəni, deməli, burada 60 olur.
Bizdən kongruent bucaqları istəyir. CDB, CDB, BDA, BDA, bucaq işarəsi yazmadım. Hə. Və ADY. Yəni gördüyümüz 3 bucağın üçü də kongruentdir. Və deyir tən bölənləri müəyyən edin. BD şüası bir tən böləndir. Nəyi yarıya bölüb? CD A-nı yarıya bölüb. AD də bir tən böləndir. Nəyi yarıya bölüb? BD Y-ni. Bizim tən bölənlərimizdə nə oldu? T'lərimizdə DB və DA. Keçək ona. OS şüası AOB bucağını 2 bərabər hissəyə bölür. OS şüası AOB bucağını 2 bərabər hissəyə bölür. OM və ON şüaları uyğun olaraq AOS və COB bucaqlarının tən bölənləridir. AOB 160 dərəcə olarsa, MON bucağının dərəcə ölçüsü nə qədərdir? Deməli, bizə AOB bucağını 160 dərəcə verib və OS-ni də onun tən böləni verib. Deməli, bu AOS bucağı və COB bucağı kongruentdir. Yəni 80 dərəcədir. Çünki bu onları 2 yerə bölüb axı. Yəni hər ikisi 80 dərəcədir. Amma uyğun olaraq OM və ON də tən bölənlərdir. Yəni bu bucağı da ON 2 yerə bölüb. Bu AOS bucağını da OM 2 yerə bölüb. Bu hər iki tərəfin 80-80 olduğunu bildiyimizə görə. Deməli, bu iki tərəfi də yarıya böləndə nə alınır? Bura 40 dərəcə, burada 40 dərəcə. Burada həmçinin, burada 40 dərəcə, burada 40 dərəcə olur. Bizdən nəyi soruşur? MON bucağının dərəcə ölçüsü nə qədərdir? MON. 40-40. Olur 80. Cavabımız olur 80. Baxaq 11-ə. Lazer şüasında bir nöqtədən çıxan lazer şüaları şəkildəki kimi görünür. OE şüası AB düz xəttinə perpendikulyardır. Suallara cavab verin. Deməli, OE şüası AB düz xəttinə perpendikulyardır. Biz bilirik ki, burada AOB bucağı açıq bucaqdır. Yəni, bura 84-dür. 180, 84 nədir? Gəlin, qırmızı ilə işarə eləyək. Baxın, bura 180-dir. Bura 45 verilib, 30, 30 və 45. Gəlin bunları toplayaq. 45 üzərinə gəlinsin 30, 30 və 45. Cavab nə olur? 90-ın üzərinə də 60 gələndə 150. Deməli, bura 150-dir. Yəni, AOS-in və BON-in cəmi, bu hissələrin cəmi 30 dərəcədir. Çünki bura 150-dir axı, ümumi də 180-dir. Deməli, buraların da cəmi olacaq 30. İndi gəlin oraları tapaq. Bizə nə dedi? AOB hissəsinə bizim OE düz xəttimiz perpendikulyardır. Bu nə deməkdir? Bu hissə 90 dərəcədir. 30, 45 və gəlin bura x deyək. X-in cəmi 90-dır. Gəlin bunu hesablayaq. 30 üzərinə gəlsin 45, üzərinə gəlsin x bərabərdir 90. 75 üzərinə gəlsin x bərabərdir 90. X də onda olur 15. Biz dedik axı AOS və BON-in cəmi 30-dur. Yəni artıq buranı tapdığımız üçün buranı da tapmaq üçün 30-dan 15 çıxırıq. 30-dan da 15 çıxanda 15 edir. Deməli burada 15 imiş. Aha. Deyir, suallara cavab verin. Hansı bucaqlar kongruent bucaqlardır? Burada 30-32 bucağımız var. DOY və YOM. Mən artıq yazmıram, amma deyirəm. Bu iki bucağımız kongruentdir. Daha sonra burada 45-45 iki bucağımız var. COD və MON bucaqları kongruentdir. Daha sonra 2-15-15 bucağımız var. COA və NOB bucaqlarımız da kongruentdir. Daha sonra gəlin bunun üstünü silim. Aydın yazaq. Biz bildik ki, burada 15'dir, burada 15'dir. Daha sonra iki belə kongruent bucağımız var. Baxın, bura 75'də düz deyil. 45'in üzərinə 30 gələndə 75 edir. Baxın, burada 75'dir. 30'un üzərinə 45 gələndə 75 edir. Deməli, COY bucağı ilə də YON bucağı kongruentdir. Daha sonra
Bura baxın, bura və bura. İkisi də hər ikisi axı 90 dərəcədir, düzdür? 30 üzərinə gəlsin 45 üzərinə gəlsin 15. 30 üzərinə gəlsin 45 üzərinə gəlsin 15. Hər ikisi 90 dərəcədir. Deməli AOY və YOB bucağı da kongruentdir. Daha sonra bu bucaqlar qaldı. DOA bucağı niyə? 45-in üzərinə 15 gələndə neçə eləyir? 60. 45-in üzərinə 15 gələndə neçə eləyir? 60. Yəni DOA və MOB bucağı da olur kongruent bucaqlar. Kongruent bucaqlarımız bu qədər oldu. OY şüası hansı bucaqların tənbölənidir? Hansı bucaqların? DOM bucağının tənbölənidir və AOB bucağının tənbölənidir. Başqa hansı şüalar tənböləndir? Tənbölənlərin hər birini dedik. Bu şüalar hansı bucaqların tənböləndir? Fikrinizi əsaslandırın. OS tənbölən deyil, ON tənbölən deyil, onlar heç. OY bildik ki, tənböləndir. Nəyin tənböləni oldu? DOM-in və AOB-nin. Daha sonra OM tənbölən deyil, xeyr. Yox, tənböləndir. Nəyə görə? 45 ilə 15 toplayanda 60 edir axı. Bu hissə 60. Bu hissə də 60-dır axı. OM tənböləni DOB-nin tənbölənidir. Və burada da OD tənböləni bura 60-dır axı, bura da 60-dır. AOM-in tənbölənidir. Bu tənbölənlərimiz də var, amma başqa tənbölənimiz yoxdur. Keçək 12-yə. Samir kalka kağızında AOB bucağını çəkdi. O kalka kağızını elə qatladı ki, OA və OB şüaları üst-üstə düşsün. Samir kağızı yenidən açıb qatlanmış yerdən xətt çəkdi və xətti adlandırdı. Onun fikrini necə əsaslandıra bilərsiniz? Deməli, biz AOB adında bir bucaq çəkmişik. Daha sonra bunu üst-üstə gələcək şəkildə qatlamışıq. Bunu biz üst-üstə gələcək şəkildə qatlamışıqsa, deməli, biz bu hissəsini bunun tən yarı bölmüşük də onsuz. Samir də daha sonra kağızı açıb və bu hissəni adlandırıb. Həqiqətən də deməli, bu hissələr kongruent olub. Çünki başqa şəkildə üst-üstə düşə bilməzdi. Keçək 13-cü suala. OD şüası SOK bucağının, OK şüası isə DOL bucağının tənbölənidir. OD şüası SOK-nın, OK şüası isə DOL-in bucağının tənbölənidir. Lalənin fikri doğrudurmu? Lalə düşünür ki, SOD ilə KOL kongruentdir, yəni bərabərdir. Deməli, baxaq. SOE 84 dərəcədir. Yəni, bu bucaq 84 dərəcədir. Əgər OD bucağı bu hissənin, OK düz xətti isə bu hissənin tənbölənidirsə, gəlin belə adlandıraq da. OD-ni biz tənbölən götürək. Tənbölən də onsuz. Deməli, bu iki bucağı tən yarı bölüb də, düz deyil, eyni bucaqlar olur bunlar. Yəni, XX adlandıraq buranı. OK da bir tənböləndir. Bu da bu hissələri yarıya bölüb. Bura əgər X-dirsə, deməli, bura da X olacaq. Deməli, bura 3 bərabər X-ə bölünüb. 3 bərabər bucağa bölünüb bu SOL bucağı. Yəni, 84-ü biz 3-ə bölməliyik. Neçə olur? 28. Yəni, hər bir bucaq əslində 28 dərəcədir. Yəni, hər 3 bucaq bir-birinə kongruentdir. Lalənin fikri də həqiqətən doğrudur ki, SOD bucağı KOL bucağı ilə bəli kongruentdir. KOL bucağının dərəcə ölçüsü də tapdıq ki, 28 dərəcə idi. Bugünlük bu qədər. Gələn dərs görüşərik.